Mən Yeni Yasamal masivində, Dadaş Bünyadzadə küçəsində baş verən o xoşa gəlməz incidentlə bağlı demək olar ki, bir ailənin vəkiliyəm. Orada iki qardaşdır. Onların hər ikisinə inzibati xətalar məcəlləsinə əsasən inzibati həbs verilmişdi. Biri sonradan həbsdən azad olunmuşdu və eyni zamanda özünü zərər çəkmiş sayan, yəni hər üçü özünü zərər çəkmiş sayan, amma buna inzibati tənbih verilməyib, zərər çəkən hesab edir özünü onların anaları. Süleymanova Gülən, iki qardaş, Süleymanov Elvin və Süleymanlı Kərim. Mən üç nəfərin vəkiliyəm. Ayın 8-də bu iki qardaş, onlar evdən aparılıblar, yəni o görüntülər vardı. Onların hər ikisinə inzibati xətalar məcəlləsinə uyğun olaraq 15 sutka inzibati həbs verilmişdi. Sonradan qardaşlardan biri Süleymanlı Kərim cəzanın çəkilməsi, inzibati tənbeyin çəkilməsi səhhətinə görə deməli təxirə salınmışdı və o inzibati həbsdən azad olunmuşdu. Eyni zamanda bu həbsdən azad olunandan sonra onun üzərində görünən xəsarətlər var idi. Özü izahat verdi, bildirdi ki, bu polisdə ona qarşı işgəncələr verilibdi. Biz onun üzərində olan xəsarətləri həkim müayinəsi ilə fiksə eləmişik və bizdə artıq həkim müayinə sənədi vardı. Bununla bağlı eyni zamanda polisin qeyri-hüquqi hesab elədiyimiz hərəkətləri ilə bağlı prokurorluq orqanlarına müraciət eləmişik və Daxili İşlər Nazirliyinə. Daxili İşlər Nazirliyi haradasa daxili təhqiqat aparır Bakı Baş Polis İdarəsində və özləri bildirdiyinə görə bununla bağlı artıq cəzalandırılan var, amma tədbirlər davam edir. Həbs olunan hər iki şəxsin, yəni azad olunanda, amma onun üzərində o inzibati məsuliyyət qalır. Onlarla bağlı apellyasiya şikayəti verilibdir. Hal-hazırda apellyasiya baxışını gözləyirik. Yəni, hüquqi müstəvidə nə zəruri addımlar lazımdırsa, biz onu atmışıq. Məhkəmə nəzarəti qaydasında polisin yəni mənzilə daxil olunmasını biz hesab edirik ki, orada mənzil toxunulmazlığı hüququ pozulubdur. Onunla bağlı məhkəmə nəzarəti qaydasında şikayət verilibdir. O ayrıca baxılacaqdır. Və bayaq dediyim kimi işgəncələr, polis orqanlarının digər hərəkətləri ilə bağlı həm prokurorluq orqanlarında araşdırma gedir. Daxili İşlər Nazirliyi araşdırma aparır, amma Cinayət Prosessual Məcəlləsinə uyğun olaraq polislə bağlı cinayət işinin istintaqına, hal-hazırda cinayət işi başlanmayıb, yenə də prokurorluq aparmalıdır. Yəni, biz bu günləri həm o araşdırmaların nəticəsini gözləyirik, həm məhkəmə baxışını gözləyirik, eyni zamanda apellyasiya baxışını gözləyirik. Zəruri addımlar hamısı atılıbdır. Bu məsələdə ümid edirik ki, daxili, bizim ölkə daxili, o hüquqi müdafiə vasitələrinin səmərəliliyi olacaqdır. Və biz istəyirik ki, pozulmuş hüquqlar eyni zamanda o maddi təzminat hüququ da ölkə daxilində həll olunsun, Avropa məhkəməsinə gedib çıxmasın. Amma zərurət yaranarsa, o hüququ da təbii ki, ailə özündə saxlayır. Zərurət yaranarsa, Avropa məhkəməsində də bununla bağlı müraciət olunacaqdır. İnzibati xətalar məcəlləsinə görə, inzibati icraat zamanı, inzibati icraat aparılan şəxsin razılığı olmadan çəkiliş aparılmasını, yayılması qadağandır. Bu, eyni zamanda Azərbaycan Respublikasının konstitusiyasında da öz əksini tapıbdır. Hətta bu son referendumda əlavə olunan xüsusi bir norma idi, hansılarla ki bağlı, belə deyək də, cəmiyyət buna etiraz eləyirdi. Amma yenə də öz dövlət səviyyəsində əsas, Azərbaycan Respublikasının əsas qanununda təsbit olunmuş hüquqdur. Şəxsin xəbəri olmadan, razılığı olmadan bu hüquq pozulubdur. Ondan başqa, polis haqqında qanuna uyğun olaraq polisin mənzil toxunulması hüququnun hansı halda pozulması təsbit olunubdur. O hallar mövcud deyil. Və eyni zamanda şəxsin işgəncəyə məruz qalmamaq hüququ
Orada çox şeylər vardı. Şəxsin tutulması zamanı, edilən hərəkətlər, yəni ümumiyyətlə polis həbs eləyəndə də istər polis haqqında qanun, istər Avropa konvensiyasının tələblərinə uyğun olaraq hər bir şəxsə qarşı ləyaqətli şəkildə davranmalıdır. Xüsusilə ağır cinayətlə bağlı şübhəli şəxsi saxlayanda onun təhlükəlilik dərəcəsini nəzərə alıb polis onun qolunu arxadan da bura bilər, başını aşağı da sala bilər. Yəni böyük bir polis qüvvəsi yeridə bilər. Bunlar oluna bilər. Amma burada buna zərurət yox idi. Biz düşünürük ki, bu məsələdə ciddi səlahiyyət aşması olmuşdu. Qardaşlardan birini rəsmiləşdiriblər ki, 7-si bəli. Qardaşlardan birini rəsmiləşdiriblər, deməli, inzibati xətalar məcəlləsinin xırda xuliqanlıq maddəsi ilə. Bu ondan bir gün qabaq balkondan polisə hər hansı əşyaların atılması ilə bağlıdır. Amma o özrü ondan da bağlı, təqsiri bilmir. Deməli, digər qardaşını isə rəsmiləşdiriblər ki, polisə müqavimət göstərib. İnzibati xətalar mədələsinin 535-ci maddəsi ilə, amma öz çəkdikləri videosunda da göstərilir ki, Süleymanı Kərim sadəcə etirazını bildirib ki, imkan verin, qardaşımı geyinsin, onu yarı çılpaq vəziyyətdə yataq yerindən götürüb aparmayın. Yəni, onun polisə müqavimət hərəkətləri bundan ibarət olubdur. Bu, polis orqanlarının özlərinin qanunsuz olaraq çəkdiyi və yaydığı videolarda öz əksini tapır. Yəni, Süleymanlı Kərimin başqa bir polisə müqavimət hərəkəti olmuyor. Mənə paltar giyinsin, nə qədər? Mənə paltar giyinsin, bu vəziyyətdə. Olur, gəl. Davay, davay, davay. İçəri, içəri.